Mən sizin təqdimatınızı mən yüksək qiymətləndirirəm və söyləmiş olduğunuz sözlərə tam əhəşər içəm və düşünürəm ki, biz bir millət olaraq o liderimizin qarşısında hansı xidmətləri görsəsək də, o liderimizin xalqımıza vermiş olduğu tövlərin qarşısında olduqca kiçik görünür. Hər halda yubiley medalı, düşünürəm ki, Azərbaycan xalqının iradəsini ifadə edən və bu ün milli məclisin ə u ləndərimizin xatirəsinə, əziz xatirəsinə bir töhfəsi kimi qiymətləndirilməlidir. Dəyərlı həmkarlarımın diqqətinə çatdırmaq istərdim ki, ən qəlbi olaraq u ləndərimizi müasir Azərbaycan dövlətinin memarı, qurucusu və yaradıcısı kimi dəyərləndirilir və bu həqiqətən də belədir. Və bu günkü Azərbaycan dövləti və onun əldə etmiş olduğu bütün uğurları birbaşa u ləndərimizin fəaliyyəti ilə bağlıdır. Lakin onların fəaliyyətini təkcə bununla məhdudlaşdırmaq doğru olmaz. 70-ci illərdə Azərbaycanın mədəniyyəti, incisənəti, ədəbiyyatı özünün intibah dövrünü yaşayıbdır. Eyni zamanda 70-ci illər Azərbaycan milli məfcurəsinin də geniş miqyas aldığı, formalaşdırdığı, formalaşdığı bir zaman idi və bu məfcurənin formulaşmasının müəllifi də o liderimiz idi. O liderimiz azadlıq çarçıları kimi Xəlzəoğlu Türkü, Əxtyər Vəhabzadəni anarı himayədirdi. O liderimiz Azərbaycanın şair və yazçılarını, insaniyyət nümayəndələri insaniyyət ademlerini ilk olarak Sovet İttifakı Gəhrəmanı adı ilə təltif edilmasını həyata keçirirdi. Edəliyev Zeynep Xanlorova kimi eyni zamanda Gerçek Beybudov kimi karifeyleri Azerbaycan mahalları dünyada tanınan bir tarih şahsiyettir. Hedeli aynı e zamanda 70-ci illerde mübarizəsini düşüncələrində yaşayan ayrı-ayrı insanları geniş mənada, həqiqi mənada himayədirdi. 75-ci ildə Əlfəz Elçibeyin Dövlət Təhsilçilər Komitəsi tərəfindən istintaqa cəlb olunub ona ağır uzunmüddətli həbs sazasını gözləndən vaxtı bunu sonradan Amin prosesdə dövlət təmsilçisi kimi çıxış edən Yəmən Yusifov ifadə etmişdir mətbuatda. Heydəliyevin təklili ilə Əlfəz Əsibeyn üzərindən ən ağır cinayət götürülərək ona cəmi 8 il yarımış verildi. Halbuki o 10 on ildən yuxarı həbs və sürgün gözlənilirdi. Eyni zamanda Əlfəz Əsibeylə bərabər həmin dövrdə çox saylı istiqal haqqında düşünənlərin də <coughs> qapısı açıldı. Onlar ailələrinin yanında oldular. Edəliyev bir sözlə 70-ci illərdə milli istiqlalımıza doğru atılmış olan addımların himayətçisi idi. Eyni zamanda milli istiqlalın səpmiş olduğu, onun səpmiş olduğu toxumlar 80-ci illərin axırı, 90-cı illərin əvvəllərində meydanlarda görürdü və Azərbaycan xalqı Edəliyevin arzueddiyi istəyə istiqlala çatdı. Tarixin Ulu Tanrının həm də lütfukarlığı ilə ulu öndərimizin 70-ci illərdə düşündüyü müstəqil Azərbaycanın yaranması təlihi də belə bir dövlətin formalaşmasına təlihi də ulu öndərimizə qismət oldu. Ona görə də xalqımızın onun qarşısında böyük vəfa borcu var. Allah ulu öndərimizə rəhmət eləsin.